Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. 28 aprel 2024-cü il. Gördüyünüz bu alaqara yanı balalı mal satışa çıxıb. Mal sahibi dediyinə görə təzə doğub, ikinci qarına. Altındakı bala gördüyünüz kimi hal-hazırda erkəkdi, buyurub baxa bilərsiniz. Mal sahibi dediyinə görə səhər axşam 2 evniyə hal-hazırda təmiz 8 litr süd verir. Buyurub baxa bilərsiniz. Qiyməti 1900 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm real alıcılar əlaqə saxlasın. Deməli, mal sahim dediyinə görə ikinci qarına doğub 8 litr süd verir. Erkək balalı qiyməti 1900-ə deyir. Aşağı yeri var.